Salam əziz izləyicilərim. Bu gün sizə Əmircanda, Əmircanın tam mərkəzində. Bax 3 dənə belə işlək obyekti olan, üstü də 2 mərtəbəli ev olan bu gözəl obyekti yeri sizə təqdim edirəm. Buyurun əzizlərim, bizim birinci obyektimizlə tanış olun. Ümumilikdə 150 kvadrat metrdir. Sənəti kupçadır. İkinci mərtəbədə isə 4 otaq yerləşir. İndi təqdim edəcəyəm sizə. Əziz izləyicilərim, evimiz qeyd etdiyim kimi Suraxanı rayonu Əmircan qəsəbəsindədir. 8 nömrəli Birləşmiş Uşaq Xəstəxanasının yaxınlığında, 87 nömrəli məktəbə də yaxındır. Sizə təqdim etdiyim bu obyektin biri də telefon dükkanı kimi fəaliyyət göstərir. İndi isə gedəyin evimizlə tanış olalım. Bu evimizin bağçasıdır, həyətidir. Əzizlərim, başqa evimiz tanınmış yerdə ATS-in yaxınlığındadır. Uşaq bağçasının lap önündədir. İndi isə gedər ikinci mərtəbəmizlə tanış olalım. Yayda həyət üçün yay mətbəxi. Bax burada qladovka, bu tərəfdə yenə ayrı bir gün əldamı var ki, əl atıq şeyləri yığmağa. Hal-hazırda biz evimizin ikinci mərtəbəsinin giriş hissəsindəyik. Bura bizim mətbəximiz. Burada yenə bir balaca bir otaq var. Bura ailə yataq otağı. Bura sanuzel. Burada yenə bir yataq otağı. Bura yenə ailə yataq otağı. Bura evimizin əzizlərim ən gözəl yeri. Qonaq otağı. Və bu qonaq otağı böyüklüyünə görə mənim çox xoşuma gəldi. Ümumilikdə evimiz 300 kvadrat metrdir. Aşağı mərtəbə 150 kvadrat obyektdir, 150 kvadrat da evdir. Qiyməti 285 min manatdır. Real alıcılar razılaşma evi əsasında olacaq. Sənəti qufçadır. Kim alsa Allah xeyrini versin.